Bu dünya nərdivandır. Qalxanda mehribandır, enəndə nə yamandır. Görüşdük pillələrdə, yolun yarısında biz. Sən qalxırdın bu zaman, mən enirdim xəbərsiz. Nəriman Əliməmmədoğlu Həsənzadə 1931-ci il 18 fevral tarixində Poylu kəndində anadan olmuşdur. Gəncə Dövlət Pedaqoji İnstitutunun Filologiya fakültəsini, daha sonra Moskvada Maksim Gorki adına Ədəbiyyat İnstitutunu bitirmişdir. Azərbaycan-Ukrayna ədəbi əlaqələri mövzusunda dissertasiya müdafiə etmişdir. Respublika Televiziya və Radio Verilişləri Komitəsində, sonralar Uşaq və Gənclər Ədəbiyyatı nəşriyyatında, Azərbaycan Gəncləri qəzetində, Azərbaycan jurnalında, Ədəbiyyat və İncəsənət qəzetində müxtəlif vəzifələrdə işləmişdir. SSR Ədəbiyyat Fondu Azərbaycan bölməsinin direktoru olmuşdur. 1991-2001-ci illərdə Mətbuat və İnformasiya Nazirinin birinci müavini vəzifəsində çalışmışdır. 1991-1995-ci illərdə Azərbaycan Ali Sovetinin deputatı olmuşdur. 2004-cü ildə Azərbaycan Yazıçılarının 11-ci qurultayında Ədəbiyyat Fondu İdarə Heyətinin sədri təyin edilmişdir. 2002-ci ildə Beynəlxalq Elmlər Akademiyasının müxbir üzvü, sonra isə akademiki seçilmişdir. Bakıda və Tbilisidə seçilmiş əsərləri Tehranda Söyüd kitabı nəşr edilmişdir. Nabat xalanın çörəyi povesti Moskvada və Tbilisidə nəşr olunmuşdur. Nəriman Həsənzadə epik dramatik poemalar müəllifidir. Nəriman, Zümrüd quşu, Kimin sualı var? Hər üç poema rus dilində də nəşr edilmişdir. Bütün Şərq bilsin piyesi əvvəlcə Sumqayıt Dövlət Dram Teatrında, sonra Akademik Milli Dram Teatrında, Moskvanın Mayakovski adına Akademik Dram Teatrında göstərilmiş və mükafatlandırılmışdır. Atabəylər və Pompeyin Qafqaza yürüyüşü mənzum piyesləri Akademik Milli Dram Teatrında və Naxçıvan Muxtar Respublikasının Dövlət Musiqili Dram Teatrında tamaşaya qoyulmuşdur. 2004-cü ildə Şairin Atabəylər piyesi Naxçıvan Muxtar Respublikasının 80 illiyi münasibəti ilə yubiley tamaşası kimi göstərilmişdir. Xalq şairi 34 bədii poetik toplunun Tariximiz, Talihimiz adlı iri həcmli elmi ədəbi tənqidi məqalələr kitabının müəllifidir. 2004-cü ildə seçilmiş əsərləri dövlət tərəfindən Latın qrafikası ilə kütləvi tirajla nəşr edilmişdir. Nəriman Həsənzadənin şeirləri SSR xalqlarının dillərinə tərcümə edilmişdir. Nəriman Həsənzadə, Pushkin, Şevçenko, Nekrasov, Franko və başqa şairlərin şeirlərini Azərbaycan dilinə tərcümə etmişdir. 100-dən artıq şeirinə musiqi bəstələnmişdir. Əsərləri haqqında Respublika və xarici mətbuat səhifələrində məqalələr dərc olunmuş, ədəbi yaradıcılığı qiymətləndirilmişdir. Xalq şairi Nəriman Həsənzadənin xarici mətbuat səhifələrində Vətənsiz və Nuri Paşa poemaları dərc olunmuşdur. Xalq şairi çoxsaylı təltif və mükafatlara layiq görülmüşdür.